après. Assalamu alaikum wa rahmatullah. Bismillahirrahmanirrahim. Elhamdülillah rabbil alamin. Vessalatu vesselamu ala rasulillahil amin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Allahumma salli ala Muhammed ve alihi Muhammed ve ala ahli beytihi tayyibin tahirin masumin mukarramin. Usikum ve nefsi bi takvallah. Size ve özüme ilahi takvaya riayet etmeyi tövsiye ederim. Cümə günləri təzkiyə haqqında danışırdıq. Təzkiyə mənəvi yetkinlik deməkdir. Və qeyd elədi ki, Allaha gedən bu yol müəyyən mənzillərdən keçir. O mənzilləri ətraflı şəkildə qeyd elədi. Dedi, insan gərək yola getməmişdən qabaq, yola düşməmişdən əvvəl hədəfi tanısın, hara gedəcək. Və dedi, hədəf, yaradılışdan hədəf Allahla görüşdür, liqaullahdır. İnsan mənəvi baxımdan Allaha qovuşacaq. Hədəf budur. Ondan sonra dedi, insan özünü tanımalıdır, öz istedadlarını bilməlidir. Ondan sonra dedi, əlbəttə mən xülasə deyirəm. Ondan sonra insan yolu tanımalıdır, hansı yolla Allaha tərəf gedir və daha növbəti mərhələdə isə insan yol göstərəni tanımalıdır. Yol göstərən kimdir? Bu yolu getmək üçün yol göstərənə ehtiyac var. O yol göstərən kimdir? Allahdır. Və kimin vasitəsilə bu yolu bizə göstərir? Öz seçdiyi şəxslər vasitəsilə, Peyğəmbər və imamlar vasitəsilə. Yolu bizə göstərir, yolu bizə başa salır, istiqamətləndirir. Quranda bir çox yerdə bu kəlmə işlənir. Biri də Şüara surəsində Allah müxtəlif peyğəmbərlərdən danışır. Onların dilindən deyir ki, məsələn, Nuh peyğəmbəri seçdi insanların içindən, o dedi, Fəttəqullah və ətiuni, Allahdan çəkinin və mənə itayət eləyin. Salih peyğəmbər öz qövmünə dedi, Vəttəqullah və ətiuni, Allahdan çəkinin və mənə tabi olun, təslim olun. Şüeyb peyğəmbər, Vəttəqullah və ətiuni, İsa əleyhissalam, Həzrət Uhud əleyhissalam, bütün bu peyğəmbərlərin dilindən təkrar-təkrar bu kəlməni o surədə işlədir. Vəttəqullah və ətiuni, Allahdan çəkinin və mənə itayət eləyin. Peyğəmbərlər özlərinə itayətə çağırır. Allah niyə təkrar-təkrar bu sözü deyir? Bir nəfər yaxşı danışa bilirsə, bəlağət ustasıdırsa, nitqi gözəldirsə, onun təkrar deməsi nə isə qəbahət sayılır. Ona görə deyilə danışıqda gərək sinonim sözlərdən istifadə eləyəsən, bir sözü neçə dəfə təkrar eləyəndə bu nöqsan sayılır. Amma yox, bir adam sözün ustasıdırsa, amma nəyisə təkrar eləyirsə, deməli bu təkrarda bir hikmət var. Nə üçün bunu vurğulayır, təkrar eləyir? Allah ki, da deyəsən, bəlağəti də özü yaradıb, Allahın məharəti çoxdur söz deməyə, amma bu kəlməni təkrar-təkrar deyir peyğəmbərlərin dilindən. Fəttəqullah və ətiuni, Allahdan qorxun və mənə itayət eləyin. Hikmət var. Hikmət nədir? Allah vurğulamaq istəyir ki, peyğəmbərlərə itayət çox mühüm mövzudur, çox mühüm məsələdir. Peyğəmbərin işi bu deyil ki, gəlsin desin, bax mən sizə dedim, Allah belə deyir, belə deyir, bu işləri görün, bu işləri görməyin və salam, mən getdim. O siz bilərsiniz, Allah bilər, xeyr. Peyğəmbərin işi elçilikdən ibarət deyil təksə, sözü çatdırmaqdan ibarət deyil təksə. Peyğəmbər gəlsin, sözünü desin, yansın kənarda ki, mən heç nəyə qarışmıram. Mənə deyiblər, denən dedim, xeyr, Peyğəmbər gəlir, başçılıq eləyir ümmətə və ona itayəti də vacib buyurur Allah. Onun sözünün qabağında söz deməyəcəksiniz, ona təslim olacaqsınız. Dedik ki, nəfslə mübarizə həyat fəlsəfəsidir. Xatırlayırsınız,
biz dünyaya gelmişik isteklerimizle mübarizə aparaq və bütün fəzilətlərə çatma yolu isteklerin əksinə getməkdir. Ən böyük isteklə mübarizə hardadır? Hardadır ən böyük mübarizə? Bu təslim olmaqdadır. Allah'ın en büyük imtihanı insan için. Allah'ın en büyük imtihanı insan için budur ki, insan öz başının üstünde bir baş görüp ona teslim olsun. Onun qabağında təvazökarlıq eləsin. Onun sözünün müqabilində baş üstə deyə bilsin. İnsan için hayatta en büyük imtihan budur. Bu imtihandan çıkmayan insan başka imtihanlardan çıksa da bir yere çatmayacak. Bu esas imtihandır. Bu imtihandan üzü ağ çıxmayan insan namaz imtihanından çıxsa, oruc imtihanından çıxsa, həcc imtihanından çıxsa yenə bir yerə çatmayacaq. Məqsəd nədir həyatda? Liyabluvakum eyyukum ehsanu amela. Allah sizi yaradıb ki imtihana çəksin. Bunu Allah deyir, mən özümdən demirəm. Sizi imtihana çəksin, görsün hansınız daha yaxşı əməl sahibisiniz. Yəni yaşamaq imtihan deməkdirsə, bu imtihanların içində ən əsas imtihan hansıdır ki, ondan üzü ağ çıxmayan adam başqa imtihanlardan çıxsa da bir dərəcəyə, bir məqama çatmayacaq. Bu imtihanların içində ən əsas imtihan Allahın vəlisinin müqabilində təslim olmaqdır. Allah'ın övliyalarına itaat eləməkdir. Allah'ın sevdiği, seçdiyi insanlara tabi olmaqdır. Niyə? Çünki nəfsindən ən böyük mübarizə budur. İnsan rahat qəbul edə bilmir başqasının sözünü. İnsanda etiraz yaranır. İnsan deyir, niyə görə o mənə bunu deməlidir? Burada insan özü-özünü imtihan eləməlidir. Bunun çətinliyi var insan üçün. Bunun çətinliyi var. İnsana biri əmr eləyəndə bu çətindir ona itaat eləmək. Bunun müəyyən bir çətinliyi var. Amma bu çətinliyi nə aradan aparır ki, sən dəfə xatırlayırsınızsa dedim. Bütün bu mərhələləri yaduzdadırsa mən saydım əvvəldən axıra qədər. Dedim, hamısı çətindir. Çətindir. Allah'ın hökmünə itaətin bir çətinliyi varsa, bir də hələ deyir ki, məndən başqa da bir nəfər seçirəm, onun sözü ilə oturubdur. Bu biraz da çətinləşdirir məsələni. İnsanın nəfsi rahat razılaşmır. Amma bütün bu çətinlikləri asanlaşdıran nə var ki, sən dəfə onu dedim. Bir dənə söz deyir Allah, bax gör sənə əmr eləyən kimdir, bir dənə ona diqqət elə, gör kim sənə əmr eləyir. Elə ki, onun gözünə, üzünə gözün sataşdı, onu tanıdın, onun kimliyini bildin. Ondan sonra bütün çətinliklər şirinliklə əvəz olunur. Axı o itayəti vacib olan şəxs sıradan bir insan deyil. İtayəti vacib olan şəxs elə bir şəxsdir ki, sənin ruhun elə qurulub ki, sən onu sevəsən. Onunla sənin ruhun arasında bir gizli, bəlli olmayan bir əlaqə var. Məsumlarla bizim ruhumuz arasında. Onlar gözəlliyin özüdür, mərhəmətin özüdür. Biri var sənə deyərlər, birinə tabi ol, bu çətindir. Amma Allah deyir, birinə tabi ol, sonra deyir, bax gör kimi, sənin başının üstündə imam qərar vermişəm. Bax, onun cəmalına ki insanın gözü düşür, onun mənəviyyatını insan tanıyır, mərifəti çoxalır bu kimdir, ondan sonra bütün çətinliklər şirinliklə əvəz olunur. Sən ona deyirsən ki, sən tək mənə əmr elə, mən itaət eləyim. Çünki görürsən ki, o öz mənafiyyə üçün sənə əmr eləmir. Sən özünə qul eləməyə gəlməyib. O sənə anadan mehriban bir adamdır. Onun çalışmağı, səyi səni bu bataqlıqdan qutarıb saadətə çatdırmaqdır. O gecə gündüz ancaq sənin fikrindədir. Onun əmirləri də ancaq sənin xeyrivədir. Nəhiləri də, çəkindirmələri də hamısı sənin xeyrivədir. Elə ki, o adamı tanıdın, dinin bütün azılığı gedir, yerini şirinliyi tutur. Allah onlarla bizi imtihan eləyir. Amma ki, bütün çətinliklər məhəbbətlə məsələ həll olunur. Bu dinə hərarət verən məhəbbətdir. Bir zərrə qədər batinində səfa olan insan onları tanısa, onların qabağında təslim olacaq. Sizcən özünü tanıyasan, imama münasibətinlə bilinir. Kimin ürəyində bir zərrə qədər nur varsa, onu görən kimi onun qabağında tabi olacaq, təslim olacaq. Ona təslim olmaq çətin demirsiniz kimlərə? Qəlbi qaralmış insanlara. Ürəyi təmiz adam, ruhunda hətta günahkar olsa belə. Günah eləyər insan, bilməz eləyər. Amma ki, ürəyində bir zərrə səfa varsa, imamı görən kimi o ərməlidir onun müqabilində. Allah
hamının değerini imamla verir. Ben bunu size keçmişdə danışmışam. Təlhə ilə Zübeyr əleyhissalamla müharibə eləyəndə bir nəfər cavan oğlanı seçirlər, elçi göndərirlər Həzrət Əliyə. Döyüşlərdə elçi olur da məktub aparır, söz aparır, söz gətirir. Bunu göndərirlər, deyirlər, ged Əliyə bizim sözlərimizi çatdır. O getmək istəyəndə deyir, dayan, ehtiyatlı ol, sənin qəlbini ovlamasın. Girdin onun çadırına, yaxına getmə. Sənin yanında sənə yer təklif eləyəcək, getmə. Qapının ağzında otur. Ondan sonra onun adətidir ki, qonağı belə qaytarmaz, sənə yeməkdən, içməkdən nəsə təklif eləyəcək, qəbul eləmə. Dir oldu, gedir, dir, deyən, gəl sənə bir dua verək, sehirdən qorunmaq üçün də əlinin sehri var. Bu duanı oxu ki, sehir sənə təsir qoymasın. Duanı da öyrədirlər. Dey, bu cavan gəlir, daxil olur Əleyhisselamın xeyməsinə. Həzrət Əli deyir, buyur, gəl yanıma, deyir, yox. Qaşqabaqlı xeymənin ağzında oturur. Ondan sonra qəmbəri çağırır ki, gəl mənim qonağıma xidmət eləyək, deyir, yox, lazım deyil, mənim sözüm var, tez deyib çıxıb gedirəm. Deyir, hə, bildim, səni öyrədiblər, belə öyrədiblər ki, belə eləyəsən. Ondan sonra gözləyir ki, bu sözünü desin, bu aşağı, başını aşağı salıb görür nəsə deyir. Deyir, hə, sehirdən qorunmaq üçün sənə sözlər öyrədiblər, gəl mən sənə yaxşısını öyrədim duanın. Sehirdən qorunmaq üçün bu sözləri də dinən. Ondan sonra deyir, yaxşı sözü dinən, sözünü deyir, onların sözünü çatdırır. Əleyhissalam da sərt cavab verir ona. Deyir, ged onlara belə deyir, belə deyir, mən o tarixi hadisədir deyə təfərrüatını danışmıram. Həzrət Əli onunla mehriban danışmır. Yəni, Zübeyrlə Təlhənin cavabını sərt şəkildə verir. Deyir, indi qalx, ged. Görür ki, bu qalxmır ayağa. Görür, bu qalxmır. Deyir, ağa, mən sənin yanında qalmaq istəyirəm. Mən hara gedim? Getmək yerim yoxdur day mənim. Deyir, yox, sən elçisənsə, elçilik vəzifəsini yerinə yetirməlisən. Qayıt heç olmasa sözümü onlara çatdır. Deyir, gedirəm amma bir şərtlə ki, siz dua eləyin, Allah məni sizə qaytarsın. Allah eləsin ki, mən qayıdım sizə tərəf. Əleyhissalam dua eləyir ki, ilahi bu cavanı mənə qaytar. O gedir, sözü çatdırır, qayıdır, gəlir və Cəməl döyüşündə orada şəhid olur Həzrət Əlinin müqabilində. Ürəyində bir zərrə səfa var. Səhvən gedib düşmən qoşununa düşüb, özdə müqavimət göstərir ki, Əli mənə təsir qoymasın. Bütün vücudu ilə müqavimət göstərir, amma o məhəbbət öz işini görəcək. Allah bunları belə yaradı. Bunlar yoldan keçən biri olsaydı ki, bunun sözünə bax, onda çətin olardı bizə, hər yoldan keçənin sözünə baxmaq. Amma bunların vücudu başdan başa bizə məhəbbətlə yoğrulub deyə, bunların məhəbbəti bütün dinin acılığını aradan aparır və dinə şirinliyi bəxş eləyir. Məhəbbət dini asanlaşdırır. Keçən dəfə misallar çəkdim. Sevdiyin adamın qulluğunda səhərdən axşamazan olsun, nəinki əziyyət çəkirsən, əksinə ləzzət alırsan əziyyətlərdən. Tək ki, sevdiyim adam məndən razı qalsın. Belədir, belədir. Bir sevdiyin, ürək bağladığın bir insan sənə əmr eləsə, minnət də qoymursan, sən neynirsən az hesab edirsən, səhərdən axşamazan onun yolunda ora-bura qaçsın, özvə onun rəhmət bilirsən. Ona görə bizim dinimizdə bu qədər məhəbbətə təkid olunub. Çünki məhəbbət olmasa bu dində, din cansız bədən kimidir. Din quru əmrlər toplusu olur. Necə ki, bəzi məzhəblər var, ruhu yoxdur onların yolunda. Ancaq əmrlər itayətlə məşğuldur. Heç bilmir kimə itayət eləyir, niyə itayət eləyir. Heç bir hərarət yoxdur dində. Namazı da dəqiq qılır, vaxtında qılır, bir an keçirtmir, amma hərarət yoxdur. Hərarət yoxdur, istilik yoxdur, mənəviyyat yoxdur bu dində. Çünki bu dində məhəbbət yoxdur. Ona görə bizim məzhəb başlayandan axıra qədər deyir, övliyalara bağlanın, hər şey o məhəbbət həll eləyəcək. Həli din illəl xub, İmam Baqir əleyhissalam buyurur. Din məhəbbətdən başqa bir şeydir mi? Din ancaq elə məhəbbətdir. Din məhəbbəti gücləndirir və bu məhəbbət bütün dinin azılığını aradan aparır. Əslində, dində dərinə geçsən heç azılıq da yoxdur. Biz mərifətimizin naqisliyindən bəzi şeyləri acı hesab edirik özümüz üçün. Məhəbbət gəlir, hər şeyi öz yerinə qoyur. Ona görə bu qədər biz Əhl-i Beytdən danışırıq, bu qədər dilimizdən Əlinin, Zəhranın, İmam Həsənin, İmam Hüseynin, salamullahi əleyhim, onların adları bizim dilimizdən düşmür.
Ona görə ki, dinin ruhu budur, dinin bütün gözəlliyi bundadır, dinin bütün çətinliyini onların cəmalının gözəlliyi aradan aparır. Ən ağır hökmlər əlinin dilindən, Peyğəmbərin dilindən səslənəndə onun acılığı gedir, yerində şirinliyi qalır. İnsan istəyir ki, elə dalbadal o əmr eləsin, onu sevəndən sonra belə olur. O əmr eləsin, mən də itaət eləyim. O əmr eləsin, tək mənə söz desin. Belə insanlar olub da, böyük saydığımız adamlar var. Hərdən biz naqis, mən özümü deyirəm, mənim kimi naqis adamı da kimsə bir dəyərli bir adam bilir. Mənə deyirlər ki, gecə 3-də də zəng eləsən, valla canla başdan xidmətində. Düzdür, mənim o işə ləyaqətim yoxdur. Amma indi o öz nəzəri ilə baxır elə bilir ki, mən kiməmsə, nəsə ürəyinə məhəbbət düşüb, deyir ki, sən təki mənə bir söz deyəsən. İnsan böyük bildiyi, sevdiyi bir insana o qədər bağlanır ki, özünə minnət bilir ki, tək mənə əmr eləsin. Dində də Allah övliyalarını ona görə qərar verib. Allah öz sifətlərini onlara verib, bütün gözəl sifətlərini onların vücudunda yerləşdirib, onların dili ilə sözü bizə deyir. Düzdür, bunları tanımasaq, başımızı qaldırıb onlara baxmasaq, bizə çətin olar ki, niyə kimsə mənə əmr eləməli? Amma elə ki, onların vücudunu insan seyr eləyir, onlar barədə mərifətə çatır, o zaman hökmlər hamısı insan üçün asanlaşır. Ona görə Allah peyğəmbərinə keçən həftədə dedim, deyir ki, dinən bunlara ki, qul la əsəlikum aleyhi əcrən illəl məvəddətə fil qurba. Mənim yaxınlarımı sevməkdən başqa heç nə istəmirəm. Yəni, bu sevginin içində də hər şey. Bu sevgi olacaqsa, əhl-i beytə məhəbbət olacaqsa, hər şey onun içindədir. Namaz da qaydasına düşəcək, oruz da qaydasına düşəcək, haramdan çəkinmək də, amma bu məhəbbət şiddətli olarsa insanın ürəyində. Bunu qəbul eləsə insan xəstədir. Birinci əlamətdir ki, insanın ruhunda sağlamlıq var. O budur ki, insan Allahın dostunun qabağında təslim olsun. Onun vilayətini qəbul eləsin. Bu birinci əlamətdir ki, bu insanın ruhunda xəstəlik varsa da azdır, zəifdir. Bu birinci əlamətdir. Allah bunları meyyar qərar verib. Ona görə bu qədər Peyğəmbər təkid eləyib. Mən matə ələ xubbi Ali Muhammed matə şəhidən. Buyurur, kim Peyğəmbər ailəsinin sevgisi ilə ölsə şəhiddir. Bilirsiniz niyə görə? Çünki bu məhəbbət öz işini görür insanın ruhunda. Matə, müminən, müstəkmilən iman. Kim bunların məhəbbəti ilə ölsə, elə bil ki, kamil imanla dünyadan köçüb. Yəni, hər şey bu məhəbbətin içindədir. Nəfsini öldürür insanın bu məhəbbət. Həzrəti Musa soruşdu, Allah Musadan soruşdu ki, mənim üçün nə edəmsən? Dedi, ilahi namaz qılmışam. Dedi, o sənin özün üçündür. Dedi, oruç tutmuşam. Dedi, o sənin özün üçündür. Dedi, filan əməl eləmişəm. Gördü, cavab verə bilmir. Dedi, ilahi sən bilərsən. Dedi, bir nəfər adamı mənə görə sevmisən, mənim övliyalarımı mənə görə sevmisənsə mənə görə iş görmüsən. Bunda nəfs yoxdur. Namaz ola bilər, namaz qıla insan nəfsini böyüdə. Oruç tuta, biraz da təkəbbürü arta. Həccə gedir, adam var, gedir gəlir, day da təkəbbürü olur. Ki, day bu, hamı əl-ayaqdan geçsin bunun qabağında ki, filan kəs həzdən gəlir. Amma bu məhəbbət elə bir şeydir ki, o bütü əridir və dinə hərarət və şirinliyi bəxş eləyir. Bura qədər elə bilirəm kifayətdir. Elə ki, tanıdın yolu, yol göstərəni tanıdın. Elə ki, başa düşdün kimlərin sözünə itaət eləməlisən. Ondan sonraki mərhələ nədir? Ondan sonraki mərhələ əzmdir. Əzm. Əzm nə deməkdir? Əzm yəni qərar verəsən getməyə. Qərarlı olasan getməyə. Qərar çox mühümdir. İnsandan saxlayıb soruşmaq lazımdır ki, nə istəyirsən, nə olmaq istəyirsən, haracan getmək istəyirsən. Bu çox mühüm məsələdir. Bu çox mühüm məsələdir. Bizim xalqımızın bir atalar misalı var. Niyyətün hara mənzilün ora. Bu çox yaxşı bir misaldır. Niyyətün nədir? Nə olmaq istəyirsən? Hara getmək istəyirsən? Kim olmaq istəyirsən? Hansı dərəcəyə çatmaq istəyirsən? Bu çox mühümdür. İstək mühümdür ki, nə etmək istəyirsən? Bu çox mühüm məsələdir. Hara getmək istəyirsən? Bir nəfər deyirdi ki, Ayətullah Cavadı Amili deyirdi ki, cənnətə getmək hünər deyil, dəlilər də gedəcək. Ağlı başında olmayanlar. Onların hamısını buraxacaqlar ki, keçin. Böyük hünər deyir o. Az yaşlı uşaqlar həddi bulğa çatmayıb ölüblərsə, hamısını cənnətə buraxacaqlar. Bir ömür himmətin bu ola ki, cənnətə gedəcəm, böyük bir hünər iş görməmsən. Himmət nə deməkdir? Yəni, axır nöqtə nədir? Nə istəyirsən olasan?
Ona görə bizə deyiblər ki, heç olmasa istəyin və heç olmasa da bu çox böyük bir şeydir. Deyirəm, İlahi, mən ən uca zirvə mənim üçün nədir, mən orası istəyirəm gedim. Ən uca zirvəyə istəyirəm gedim. Bilirsiniz, bizim nə qorxudur? Dindən bizi qorxudan nədir? Biz ona görə uca məqamlar istəmirik, Allaha yaxınlaşmaq istəmirik. Ona görə ki, deyirlər ki, bunu istəsin filan əməl, filan əməl, gecə namazı, filan şey, filan şey. Bu, özümüzə yük bilirik, deyirik, sən Allah mənli deyir. Məni qapıdan içəri bıraxsınlar cənnətin bəsim. Biz ondan çəkinirik. Amma başa düşmürük ki, bizim istəməyimiz kifayətdir. Biz onu istəsək, Allah özü tənzimləyəcək ki, o şeylər sənin üçün asanlaşacaq. Sən əvvəldən əməlləri nəzərə gətirmə ki, bunu eləməliyəm. Sən əvvəl sadəcə istədin, İlahi, mən də istəyirəm, belə deyək də, başımı başlara qoşuram, istəyirəm bir yerə gedim çatım. Mən də istəyirəm, istəmək ki, günahdır. Mən istəyirəm, ürəyim istəyir ki, mən də sənin yanında bir yerə gedib çata bilim də bu 50 il, 60 il ömürdən sonra. Bir məqam əldə eləyə bilim. Məqam məqsəd deyir əlbəttə. Yəni, sənin razılığı cəlb eləyə bilim. O liqaullah məqamı ki, deyirlər insan Allahı görəndə məst olacaq, mən də axı bir bəndəyəm, mən də istəyirəm bu yerə gedim çatın. Sən oraya aparan yolun çətinliyinə nəzər eləmə. Sən istə Allah deyirsən, istə mən o şeylərin hamısını tənzimləyim. Sadəcə istəmək lazımdır səndən. Səndən xahiş olunan budur ki, istəyəsən bunu. Himmətini insan yuxarı apara. Bir nəfər deyir, getdim, cavan oğlan idi, deyir, getdim Ayətullah Behcətin yanına, deyir, dedim ki, Məşəddən gəlirəm, deyir, hə, İmam Rızanı gördün orada, deyir, dedim, yox, İmam Rızanı harada gördüm, Məşədə getmişdim, deyir, heç səsin də eşitmədin, deyir, dedim, yox, filan suallar verir, deyir, sən onda Məşəd ziyarətinə getməmsən. Onu yükləmək üçün demir, inanın ki, ona başa salmaq istəyir ki, himməti biraz artıq elə. Əşhədu ənnəkə təşhədu məqami və təsmə'u kəlami, ziyarətdə oxuyuruq, şəhadət verirəm, sən məni görürsən, elə bil ki, bir sənsən, bir İmam Rızadır, həqiqətən də belədir, zəvvarın milyon dənə də olsa, Allah imamlara bu qüdrəti verib, elə bil, sənsən və odur, o səni qarşılayır, sən onun əziz qonağısan, o səni görür, onunla danışırsan. Fazil Mərəndi deyirdi ki, gəlirdi İmam Rıza'nın ziyarətinə, deyirdi, İmam Rıza ayağa dur, Fazil Mərəndi gəlir. Deyirdilər, bu nə sözdür, sən özüvə bu boyda məqam qailsən ki, deyirsən, İmam Rıza sənin ayağa dursun. Deyir, özümə görə demirəm, ürəyimdə İmam Hüseynin, Cəddi Hüseynin məhəbbətini gətirirəm, Hüseynlə gəlirəm onun üzrünü, onun hürmətinə deyirəm, ayağa dursun. Yəni, insan belə bir ünsiyyət qura bilə. Belə şəkildə məsumlarla təmas qura bilər. Bu himmət istəyir ki, insan deyir ki, niyə bu eləyə bilər, mən eləyə bilməyim? Niyə elə biz eşitməliyik kimlərinsə dastanlarını? Niyə biz eşitməliyik ki, kimsə Allahın yanında əziz bəndə oldu, biz içimizdə bir səs var, o şeytanın səsidir. Deyir ki, səndən vallaha o bir şey çıxmaz, sən elə cənnətə gedib çıxsan böyük şeydir. Əvvəldən qarışdırır, istəməyimizə mani olur, hər şey də burada xarab olur. Burada xarab olur ki, şuuraltıda bizdə nəsə var ki, bizə qorxu verir ki, yox. Elə bilir ki, istəsək bizi öldürəcəklərindir ki, yox, sən dur bu gecədən başla filan ibadət eləməyə, bir saat filan duanı oxu. Yox, sadəcə istək lazımdır. İstək olarsa, Allah özü tənzimləyəcək. Qiyamət olanda mən bu sözümü sizin huzurunuzda, burada deyirəm, qiyamətdə də əgər səhv çıxsa, təxsirkərəm sizin qabağınızda. Qiyamət günündə Allahın övliyalarını bizə göstərəndə biz bir şey biləcəyik ki, onlarla bizim bir fərqimiz var imiş. O da budur ki, onlar istəyiblər deyə çatıblar və salam. Axı onun iradəsi məndən güclü idi, istəyib deyə Allah iradə verib. Onun mərifəti məndən artıq idi, istəyib, çox istəyib Allah verib. Heç vaxt ola bilməz, insan bir şeyi çox istəsin, Allah eləməsin ona. Heç vaxt ola bilməz. Allah özü məqsədə çatdıracaq. Allah özü həyatı tənzimləyəcək. Bizdən bir dənə bir şey xahiş olunur, tələb olunur ki, biz qəlbimizə bu məhəbbəti sala bilək ki, İlahi, mən də istəyirəm, sadəcə istəyirəm. Dulabi var, onun hərdən söhbətlərinə mən qulaq asıram, deyir, bir dəfə iradə elədim, Allah həyatımı tənzimlədi. Elə adamlar qabağıma çıxardırdı ki, əlimdən tutub, elə bil ki, tutumu nə qədərdi, mənə aparırdı, sonra o birinə təhvil verirdi. Sonra o aparırdı, o birinə təhvil verirdi. Allah layiqli adamları adamın qabağına çıxardı. Layiqli adamları, o adamlar ki, məqsəd adamı çatdıra bilər. İstəsən Allah tənzimləyəcək.
Bir hadis deyim, sözümü tamamlayıram. İmam mənzillər yadınızda qalsın. Əzmdir. İki dənə də mənzil sadəcə işarə eləyib sözümü tamamlayacağam. İmam Sadiq əleyhissalamlandı bu hadis. Bunu peyğəmbərdən nəql eləyir. O da Allahdan. Yəni belə çıxır ki, bu hədisi qudsidir. Yəni Allahın sözüdür. Ki buyurur, elə ki bəndəmin qəlbinə baxdım. Allah buyurur. Elə ki bəndəmin qəlbinə baxdım və gördüm ki, diqqət eləyin hədisə. Və gördüm ki, mənə təslim olmağı sevir. Mənə itayət eləməyi sevir. İxlası sevir. Mənə bəndə olmaq istəyir. Sevir. Bunu gördüm deyir. İlla təvəlləytu təqvimehu və siyasətəhu və təqərrəbtu minhu. Deyib, bunu ki gördüm, bütün həyatının nizamını özüm tərtib eləyəcəm. Hadisələri elə eləyəcəm ki, onu yavaş-yavaş o məqsədə çatdırım. Və özüm ona yaxınlaşacağım. Hamımız çalışırıq Allaha, biz yaxınlaşaq. Allah deyir, bu istəsə mən özüm ona tərəf gələcəm. Demir ki, görsəm bəndən filan əməli elədi. Demir bunu. Demir görsəm filan işi gördü. Deyir görsəm ki istədi. Bir şey istəyirəm ki bir dənə bunu istəyəsən sən. Sən kaş istə deyəcəm deyən indi mən səni özüm aparım. İndi mən sənin qabağında hadisələri elə eləyəcəm ki sən o istəyivə çatasan. O arzuva çatasan. Birdən biz mən özümə deyirəm pis adamamsa oturum özümlə danışım ki görsən nə qədər zəif adamsan ki pis də olsun heç olmasa yaxşı olmağı arzulamadın. Çünki yaxşı olmağı arzulasaydım pis adam olmayacaq. Bircə arzu lazım idi. Axı arzulayanda biz pis arzulayırıq, bilirsiniz. Bir şey beynimizə düşdüsə bizim, eləməsək əl çəkmirik onu. Dünya işlərində beləyik biz. Bir şey ki arzuladıq, qəmi düşür rəyimizə. Amma burada zəifliyi göstəririk. Əməldən qorxmayaq. Arzulamağa nə var ki? Arzulayaq heç olmasa. O arzunu rəyimizə salaq. Qiyamət günündə mən sizə söz verirəm, bütün məqama, dərəcəyə, Allaha yaxınlaşmayan insanlar, bir məqama çatmayan insanlar heç biri deməyəcək, bacarmadım, deyəcək, istəmədim. Pərdələr çəkiləndə görəcəksiniz. Biz deməyəcək, biz bacarmadıq, bacarmadım yoxdur. Deyəcək ki, ona görə deyirləri hamı peşman olacaq, hamı həsrət içində olacaq. Çünki deyəcək ki, mən niyə istəmədim bunu, niyə arzulamadım, arzulamaq da çətin idi. Biz baxacaq, Allahın bir dostunu bizə göstərəcəklər, görəcək onun bizdən bir fərqi var ki, o istəyirdi. Biz elə bilirik, o bizdən çox əziyyət çəkib, o bizdən çox da əziyyət çəkməyib. O bizdən çox əziyyət çəkməyib. Çünki biz də dünyamız üçün ondan da artıq əziyyətlər çəkmişik. Bax, bu dünyada hamı əziyyət çəkir, elə bilirsən ancaq salih adamlar əziyyət çəkir. Orada biz görəcəyik ki, elə əziyyətimiz də ondan çox idi. Deyə bilərsən, axı necə olur? O dururdu, gecə ibadət edirdi, mən yatırdım. Deməli, o çox əziyyət çəkir. Elə deyir. O birinci gecə durub ibadət eləmək onun çətin deyirdi, şirin idi. O ən xoş anları idi həyatının bu bir. İkincisi də sən ki, ayağı uzadıb yatırdın, başqa çətinliklə kompensasiya olunurdu. Allah da 100 dənə düyün çıxardırdı qabağa. Onsuz da sən çətinliyi çəkirdin. Biz deməyəcəyik, buna məndən çətin idi. Biz deyəcəyik, bu istəyirdi, mən istəmədim. Amma mən onsuz da həmin çətinliklərə düşdüm, sadəcə dünyam üçün. Dəhşət bundadır ki, adam əziyyətdə çəkir, onsuz da hamı əziyyət çəkəcək. Axırda əziyyətinə görə cəza verəcəklər ki, niyə görə 5 günlük dünya üçün bu qədər əziyyət çəkdin? Burada əziyyət çəkəsən, orada da əziyyətinə görə cəza alasan. Çox böyük faciədir insan üçün. Qiyamətdə biz görəcəyik ki, onlar bizdən çox əziyyət çəkməyiblər. Onlar bizdən çox istəyiblər. Onlar üçün əziyyət anlayışı olmayıb. Onlar üçün Allah yolunda hər addım şirin olub. Onların həyatı da bizdən ləzzətli olub. Qazancları da çox. Biz elə bilmişik, biz xoşluq içində yaşayırıq. Bizim həyatımız da acı olub, axırımız da. Allah eləməsin. Yəni, o insanları misal çəkirəm ki, bu yolu getməyiblər. Mən buradakı insanları misal çəkmirəm. Biz deyəndə mən təsəvvür edin ki, məsələn, kimisə nəzərdə tuturam, xətrinizə dəyməsin. Amma ki, elə yaxşı olar ki, hər biriniz özünüzə deyəsiniz, bunun özünüzə xeyri var. Mən deyəsiniz ki, mən niyə beləyəm? Onda insanın qazancı çox olar. Sadəcə mənim cürətim yoxdur ki, bunu burada oturan insanlara deyim. Çünki mən bilmirəm bu insanlar... Əksinə məndən soruşsalar, deyərəm ki, ən ləyaqətsiz mənəm, indi adam tapılmayıb mənə söz veriblər ki, mən gərək danışam. Vallah belə hesab edirəm.
and olsun Allah'a ki belə hesab edirəm ki indi belə nə bilim gətirib belə gətirib ki diskoları hərdən disk hərdən deyəndə diskdə biz nəyəsə qulaq asırıq o diskin öz içində olan məlumatlardan heç bir fayda götürə bilmir. O cansız bir əşyadır amma içində görsən böyük xəzinələr var. Ki başqaları yararlanır, özünə fayda ala bilmir. Mən hərdən qorxuram ki Allah eləməsin ki bu aqibət insan yaşayır ki bir ömür danışa, amma görəsən ki öz danışdığından özü heç bir fayda əldə eləyə bilməyib. Ona görə də mən cürət tapmıram bunu sizə deyəm. Amma buradakı gənclərə tövsiyəm budur ki əzm olsun insanda, iradə olsun, istək olsun. İstək məsələnin yarı faizidir. Bəlkə də yarı faizindən çoxdur. İstəkdən sonra isə növbəti mərhələ duadır. İnsan günün bir 10 dəqiqəsini heç olmasa duaya sərf eləsin. Dil duasına yox, İlahi məni bağışla, İlahim belə yox. Görmürsən, ananın balası xəstələnər, o bir dua ilə kifayətlənmir. Çünki istəyir şəfa tapsın. Bir işi adam istəsə belə demir ki, İlahi məni bağışla, İlahi gözü yuxuya gedə-gedə. Doğrudan da 10-ca dəqiqə axşam yatmamışdan qabaq oturaq dua eləyək. Deyək Allahım, mən bacarmıram, sən əlimdən tut məni, apar. Hərdən o dualara baxaq. Kumeyl duasıdır, Əbu Həmzə duasıdır. Onu halla oxumaq bizə lazımdır. Biz hərdən oxuyaq bilirsiniz o duaların xeyri nədir? Yəni adam nə istəyər? Onu başa salır bizə. Onu başa salır. İnsan Allahdan nə istəyər? Onu anladır. Onu bizə izah eləyir. Onu başa düşəndən sonra duadır, növbəti mərhələ istighfardır. İstiğfar bunların hamısının üzerinde dayanmak olardı da dayanmayacağım ben. Keçirəm. İstiğfar da budur ki insan tövbə eləyə. Günah eləsə də tövbə eləyə eləməsə də. Çünki istiğfarın içində bir təvazökarlıq var. İnsan bəndəliyini istiğfarla etiraf eləyir ki, İlahi mənim elə varlığım günahdır. Mənim hər addımım naqisdir. Addımına görə, hər bir işinə görə istiğfar eləyə. Namazlarından tövbə eləyə. Yəni namazlarına görə istiğfar eləyə ki, bax bu qıldığım namaz bu, tutduğum oruc bu, oxuduğum Quran bu. Bütün bunlardan istiğfar eləyirəm ki, mənim yaxşılıqlarıma görə məni bağışla. Yaxşı əməllərim budursa gör başqa əməllərim nədir? Ondan da sonra bu gün deyəcəyim axırıncı mənzil təvəssüldür. Təvəssül də budur ki, insan Allahın övliyalarını ki sevdi, bildi ki onlar mənə çox ürək yandırır. Hər gün onların qapısına gedim, onlara namaz hədiyyə eləyim. Mən bunu namazı demişəm. Gündə 2 rikət namaz İmam Zaman ağaya hədiyyə eləmək heç bir çətinliyi yoxdur. Hər gün 2 rikət namaz zamanımızın imamıdır. Onun qapısına gedək deyək və bətəğu iləyhil vəsilə. Allah Quranda buyurur, mənə tərəf vasitələrlə gəlin. Deyin ki, ağa, sən mənim əlimdən tut, apar. Bunu ürəklə desək, ürəklə istəsək, vallah işlərimizin çoxu düzələr. Sadəcə bu istəyi ürəyə salmaq lazımdır. Bunun üçün də biraz məşq eləməlidir insan. Biraz oturub düşünməlidir, vaxt qoymalıdır bu şey üçün. Elə birdən fikir gəldi ki, doğrudan nə yaxşı şeydir, o fikrin üstündən keçmə. Biraz onun üzərində dayan, istəklərini dilə gətir. Allah da görsə ki, bu bəndənin ürəyində bu istək var, mələklərinə deyər ki, indi baxın ki, onun həyatını necə tənzimləyəcəm, özüm öhdəmə götürürəm, o istədiyinə çatacaq, mütləq çatacaq. Allah bizi öz istədiyi bəndələrindən qərar versin ki. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. İnna a'taynakal kawthar fasalli li rabbika wanhar. İnne şane'aka huvel abtar. Sadaqallahu'l-aliyyul-azim.